Salam değerli izleyiciler, TikTok izleyicilerim ve Instagram izleyicilerim. Hoş gördük hamınızı. Necəsiniz? Allah hamınızı qorusun və hamınızın arzu niyyətlərinizə çatdırsın. Bəli, vaxt gəldi, çatdı Əqrəb xanımlarına. Görək Əqrəb xanımları nə istəyir, bunlara nə lazımdır? Əqrəb xanımları, biraz yaxın oturun. Yaxın oturun biraz. Heç olmasa öz xasiyyətinizdən özünüz razısınızmı? İnanın. İnanın ki, Əqrəb xanımlarının yaxşısı-yaxşısıdır, pisi də ki, pisdir. Əqrəb xanımları deyir ki, mənə sevgi ver. Əqrəb xanımları deyir ki, sevdiyi bir bəyə deyir ki, sən mənimsən, mən də sənin özgə xəyal eyləmə. Əgər mənə xəyanət etsən, başına bir oyun açaram ki, adın da yadından çıxar. Bax, budur Əqrəb xanımları. Biraz egoist, biraz özündən razı, biraz çılğın, biraz ehtiraslı, biraz da sözü üzü deyən, ağa ağ, qaran qara deyən, yaltaqlığı bacarmayan, ancaq işində, gücündə irəli getmək istəyən, vay hayına Əqrəb xanımın sevən bir kişinin. Əgər vay hayına o kişinin ki, Əqrəb sevdiyi Əqrəb xanımına xəyanət eləsin. Əqrəb xanımı o kişinin həyatından Damestosdan silər, o kişinin heç baş hərfi nə də axır hərfi də qalmaz. Bax, budur Əqrəb xanımları. Əqrəb xanımları, Əqrəb kişiləri xəyanətkar olsa da, Əqrəb xanımları xəyanəti bağışlamırlar. Əqrəb xanımları ancaq düzdüyü danışmaq istəyirlər. Əqrəb xanımları öz sözlərin üzə deyirlər. Əqrəb xanımları yalan yaltaqlıq bacarmırlar. Əqrəb xanımları acından ölsələr də belə heç kimə əyilməyəcəklər. Onun üçün də Əqrəb xanımlarının başı bəralar çəkir. Həm dillərinə görə, həm də açıq fikirli olduqlarına görə. Əqrəb xanımları amma dostluqda sədaqətlidir, vəfalıdır. Əqrəb xanımları zəhmətkeşdir, əzabkeşdir, öz işini biləndir. Ancaq istər kariyer olsun, istər biznes olsun, istər qonşuluqda, qohumluqda həmişə özün göstərməyi bacaran ağıllı və məntiqli xanımlardır. Bu xanımları sevən kişilər gərək boyunlarda kəfən alsın, geyinsin, ondan sonra bu xanımlara irəli geçsin. Niyə görə ki, Əqrəb xanımlar onları bağışlamayacaq xəyanətin. Eybi yoxdur, ac olsun bağışlayacaq, yalavac olsun bağışlayacaq. Bugün əgər o kişinin çörəyi yoxsa, Əqrəb xanımlar onu bağışlayacaq. Hay da o Əqrəb xanımları dəstək olacaq. Amma vay halına ki, Əqrəb xanımlarının, Əqrəb xanımlarından sui-istifadə edəsən və onları bir lazımsız bir əşya kimi bir yerə atasan. Çünki Əqrəb xanımları açıq fikirli xanımlardır. Və bütün demək olar ki, biznesdə böyük vəzifədə işləyənlərin, ondan sonra istər maliyyə, istər biznes, hər tərəfli Əqrəb xanımlardır. Çünki bunlar öz sözlərini demiş və möhürləri vurmuş xanımlardır. Amma təəssüflər olsun ki, bəziləri öz istədiklərinə çata bilmirlər, bəziləri istəyirlər ki, çatsınlar, amma ona nail ola bilmirlər. Ona görə də Əqrəb xanımları sizin demək olar ki, düşüncəniz yaxşıdır, amma dilinizin altına bir balaca qəm qoysanız daha yaxşı olar. Çünki siz bilirsiniz ki, bu günləri yalan yaltaqların zamanıdır, bu günləri riyakarların zamanıdır. Mən demirəm sizə yalan yaltaq olun, mən demirəm sizə riyakar olun, amma sadəcə bir balaca səbirli olun. Əgər Əqrəb xanımları öz səbirlərinə hakim kəsilsələr, Əqrəb xanımları hər şeyi əldə edəcəklər və mütləqdə ürəklərinin arzularına nail olacaqlar. Ona görə də Əqrəb xanımlarının qədrini bilən kişilər. Əgər Əqrəb xanımları bilsə ki, onu sevən bir ürəyi, özü qədər sevdiyi bir insan var, Əqrəb xanımları o adamlara canlarını da verir. Amma sadəcə Əqrəb xanımları hərdən bağışlamağı bacarmırlar. Biraz bağışlamaq da lazımdır. Biraz zamanla ayaqlaşmaq da lazımdır Əqrəb xanımları. Onun üçün də sizin başınız bəlalar çəkir və çox çətinliklərdə üz-üzə qalırsınız. Amma mənə ilə gəlir ki, 2023-cü il inşallah iyun ayının
solundan başlayarak Əqrəb xanımlarının həyatında möhtəşəm dəyişiklik olacaq, sevgi olacaq, romantik olacaq, işlərində yeniliklər olacaq, arzu niyyətlərinə çatacaq. Ümumiyyətlə bu il Əqrəblərinə, kişilərinə də, xanımlarına da mənə elə gəlir ki, çox uğurlu ildir. Allah arzu niyyətlərinizə çatdırsın və Əqrəb xanımları, sevirəm sizi. Amma düzdür, insanı qıcıqlandırırsınız, acıqlandırırsınız, zəhərləyirsiniz, o dilinizin altında olan zəhəri buraxırsınız, amma ürəyinizdən bacara bilmirsiniz. Yaxşı dost olurlar Əqrəb xanımları, yaxşı həyat yoldaşı olurlar, yaxşı qonşu olurlar, yaxşı qohum olurlar. Yetər ki, Əqrəb xanımlarına dəyər verin, dəyər. Allah sizi var eləsin Əqrəb xanımları.